Gələcək qınayırıq, yox qınamırıq. Amma 16 yaşında, 23 yaşınız var. Hər il 9 ay hamilə qalıb, 9 ayın sonunda bir evlad dünyaya gətirmisiniz. Evladınız olur olmaz təkrar bir daha hamilə qalmışsınız. Siz heç ailə planlamasından, qorunmadan xəbəriniz olub mu? O ailə planlamasını biləcək Əlbəttə ki, xəbəri gücdə olmayıb. Amma o qədər deyil. Əgər buraya gəlib çıxacaq qədər, bu qədər özünü savunacaq qədər gücü varsa, qorunman, o zaman bundan sonra da bura gəlməsəydi nə olacaqdı? 11 uşaqla mı önünüzə gələcəkdi? 50 yaşına qədər, menopoza girənə qədər hər il uşaq mı dünyaya gətirəcəkdi? Bunun açıqlaması nə olacaqdı o Mən zaman? sizə bir dənə Bir dur yerinizin olması lazımdı ya yok. Açıklama bildirmek istedim ki, ben bugünkü günüm öz gözüme evlat büyütmüşüm. Səhərsi günü o uşağın başına bir iş gelseydi, bu tarzı ekspertler hamısı beni kınıcıydı ki, niye haberdarlık eləmədiniz? Niye haberdarlık eləmədiniz ki, bu uşaq adından ölür? Mənim deyəcəyim sözü bu xanım dedi, halaldır sizə. Niye? Bəs bugünkü gündə mən çıxmışam ki, övladlarıma yardım eləyəsiniz. Səbəh, mən sizin qarşınıza çıxmayasaydım, o uşağın hər hansı başına bir iş gəlsə bilərdi. Mən güc bala ilə gəlmişəm, kimlərinsə vasitəsi ilə gəlmişəm bu efirə çıxmışam. Mən cimbin pulu ilə gəlməmişəm. Taksisindən tutmuş marşrutundan kimi, ara marşrutundan kimi təşəkkür eləyirəm. Çiçək xanıma təşəkkür eləyirəm. Bir nəmlərə baxacaq müdürü. Mənim yoldaşım bildirdi. Nə dedi Dedim, sizə? Mən tanıram, ayıb eləyirəm, çəkinirəm. Dedim, burada tanınmalı heç nə yoxdur. Yox, bu xanımın dili açılmırdı, Çingiz müəllim dilini açdı falan. Çünki mən bura eyibli hərəkət eləməmişəm. Yox, xanım rəsmi xanımdır, rəsmi həyat yoldaşıdır. Rəsmi həyat yoldaşı Bir evin xanımıdır, imkansız olsa da. Və aburlu bir insandır, onun yoldaşı. Biz onun eşlərinə bilmərik, onun həyat yoldaşı 10 il uşağı olmayıb. 10 il uşağı olmayı sevincələr olub. Üçüncü qrupda anadan gəlmədi. Sevincələr olub, əziz dostlar. Olmasında bir də ürəyində problem var. Ürəyində qan işləmir. Özündən gedir. Yəni, çıxış yolunu sığınacaqda görürsən. Mən başqa kimə müraciət edim ki, mənim uşağım istəyir yemək. Heç işləməyib yoldaşınız. Yoldaşınız neçə yaşındadır? Fəhləli gəlir. Harada səhəlli var? Şehirdə yoldaşı. Neçə yaşı var həyat yoldaşınızın? Qızım, həyat yoldaşının neçə yaşı var? 44. 44 Alıb. Onda 6 yaşındakı bir uşaq necə 44 yaşındakı birinə ərə gedir? Sizə xanım, sevgi azaddır. Ay xanım. Sevgi azaddır. O mənim qürurumdur. Mənim uşaqlarımın atasıdır. Hər nə tür olsa mənim yoldaşımdır. Mənim uşağımın başını sığal çəkəni bir insandır, böyüyümdür. Mən onu heç vaxt ayaqlar altına atmaram. Hər nə olsa da mən ölərəm, amma onu qoymaram ki, o zulüm çək həyatda. Mən aləmi qorumağı da bacarıram. Arxasında durmağı da bacarıram. Bu zaman siz 4 dənə balaca uşağı atırsınız, yoldaşınıza sahib çıxırsınız. Halal olsun, sevgi sizi qorusun, nə deyək? Sevgi sizi qorusun. Yox, xoş gələn xanım.